Salam, hər vaxtınız xeyir olsun. Baxmayaraq ki, bəzilərimiz bu mövzuda video çəkməyimi istəmirsiniz, tənqid edirsiniz, bəzilərimiz də özünüzü videonun altına tərifləyirsiniz, kəsib ataram və s. deyirsiniz, bəzilərimiz deyirsiniz, özvə iş tap, bəzilərimiz deyirsiniz, uşaqlarımız baxır və s. Mən buna görə sizin tərbiyənizi pozuram. Bir videodan pozulan tərbiyə zaten yerindən yoxdur. Buna görə bəzi ultranamuslu insanlar videoya şikayət edirlər və s. Amma bir şey başa düşmək lazımdır ki, bu problemi yaşayan insanlar var. Və sözün əsl mənasında bu insanlar çox böyük əziyyət çəkirlər. Mən dəfələrlə bu mövzularda video paylaşmışam və yeniliklər olduqca yenə paylaşacağım. Kişilərin istəksizlik problemi, sərtləşmə problemi, gecikmə problemi. Yəni, erkən boşalma, buna erkən eyakulyasiya deyirlər. Bu mövzuda mən video paylaşmışam. Erkən eyakulyasiya nə olan şeydir? YouTube'da yazıb baxa bilərsiniz. Hansı ki, spermanın, yəni boşalmanın, püskürmənin dəqiqəsi 2 dəqiqədən az olarsa, bu artıq patologiyadır. Və mən sizə kentavr, tam bitkisəldir. Bunu screen eləyin. Kentavr göstərmək istəyirəm. Bu bitki tərkibli olan kapsulalardır. Hər listə. 2 dənə olur. Bugün birini, bir gündən sonra birini içə bilərsiniz və yaxud 2 gündən sonra birini içə bilərsiniz. Əlaqədən 45 dəqiqə əvvəl, mütləq şəkildə minimum 45 dəqiqə əvvəl və mütləq şəkildə qarın tox olmalıdır və yeməkdən bir yarım saat sonra içmək lazımdır. Dərhal içməsəz daha yaxşı olar. Bundan əlavə, kimlərə olmaz? Yüksək şəkəri olan insanlar, ürək çatışmazlığı olan insanlara və bağırsaq keçməzliyi olan insanlara istifadə eləmək olmaz. Qalan, misal üçün, biraz təzyiqi var, çox olmur, biraz şəkəri var, bunlar olar istifadə eləmək, amma ehtiyatla. Bir də yazırlar ki, bunu içdikdən sonra spirtli içki içmək olarmı? Olmasa daha yaxşı olar, amma 1-200 qramla bir problem yaranmaz deyə düşünürəm. Bunun tərkibində jenşen kökü var və elarginin var ki, bu həm də vitamin balans olaraq amin turşular kimi sizə təsir göstərir. Əlaqə müddətini uzadır, bəzi kişilərimizdə var sərtləşmə problemi yaranır, istəksizlik, xüsusilə birincini olduqdan sonra ikincini ola bilmirlər, ikincini istəmirlər və bu problemi aradan qaldırır. Çatdırılma eləyirik, nömrə profildə var, apteklərdən də soruşa bilərsiniz, bizdən də sifariş verə bilərsiniz. Növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın.